Emaliye Vahumay, 17 yaşım var. IT sahəsində yeni başlayan bir tələbə kimi öz təcrübələrimi sizinlə bölüşmək istəyirəm. Almanya'da SEQUA proqramının layihəsini həyata keçirməkdə mənim həyatımda çox şey dəyişdi. Bu layihədə əvvəllər mən heç bir şey, IT sahəsində heç bir anlayışım yox idi. Sadəcə bu layihəyə qatılandan sonra ətrafımda olan insanlar loqoların, broşurların və ya da web saytların yaradılmasında məndən dəstək aldılar, yəni kömək məqsədilə. Mən də bunları həyata keçirirəm və bir şey də vurğulamaq istəyirəm ki, təcrübə aldığım proqramda layihəmizin web saytının yaradılmasında yaxından iştirak eləmişəm. Məncə bu bir uğurdur. Bu uğurun nəticəsində Almaniyaya və SEQUA layihəsinə özlərini təşəkkürümü bildirirəm.